Keçmiş Sovyet İmperiyası'nın Bakı'da törettiği qanlı qırğının 31. il dönümüyle əlaqədar Türkiye'nin ayrı-ayrı yerlerinde anım mərasimleri ve konferanslar geçirildi. 20 yanvar faciəsi qurbanlarını yad etmək məqsədiyle Azərbaycanın Türkiye'deki səfirliyində yerli vaxtla saat 11:00'da, yəni Bakı vaxtıyla saat 12:00'da şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Azərbaycanın İstanbul'daki baş konsulluğunda da 20 yanvar şəhidləri bir dəqiqəlik sükutla anıldı. Anın məqsədilə baş konsulluğun inzibati binasında 20 yanvar faciəsini özündə əks etdirən fotolar nümayiş etdirildi. Tədbirdə ülkemizin İstanbul'daki baş konsulu Nərminə Mustafayeva, diplomatik nümayəndəliyin əməkdaşları və media nümayəndələri iştirak etdilər. Azərbaycan xalqının bugün də göstərdiyi birlik, qorxmazlıq, mərdlik indiyə qədər də yəni ki tarixə yazıldı və biz bunu hamımız hatırlayırıq. Nəsillər dəyişir, zaman keçir, illər ötür, amma gənc nəsil də təbii ki bunu həmişə yadında saxlamalıdır. Şəhidlərimizin xatirəsini yaşatmalıdır. Amma bugün deyə bilərik ki bizim vətən müharibəsində qələbəmiz 44 günlük apardığımız müharibədə çaldığımız zəfər bu şəhidlərin ruhunu şad etmişdir.